Salam əziz bitki sevənlər. Bugün biz gül kimi verilişimizin növbəti buraxışındayıq və bugünkü qonağımız tanınmış aparıcı Kamilə Babayevadır. Xoş gördük sizi. Xoş gördük. Çox sağ olun ki, gəldiniz. Mən təşəkkür edirəm ki, dəvət elədiniz. Çünki səhərim çox xoş abu-hava ilə başladı artıq. Çox şadıq və bilirik ki, bitkiyə qarşı sevginiz var, amma qulluğa haqda heç bir məlumat yoxdur. Heç bir məlumat yoxdur. Çünki heç biri qalmır. Bunlar əvvəl danışdıqlarım artıq yavaş-yavaş mölüşəyə. Hə, mən elə gər ki, tək mənim problemim deyil o. Çünki son dövrlərdə siz də söylədiniz ki, əvvəllər daha çox buket satılırdı. İndi daha çox gül tükənlərinə gedəndə bitkilər satılır. Mən də haqlı olaraq, yəni hədiyə eləyəndə düşünürəm ki, buket solacaq 3 gündən, 2 gündən sonra. Kiməsə dipçəkdə gül hədiyə eləsəm daha doğru olar. Amma bilmirəm, bu özü nə qədər doğrudur. O məlumatı mən mi verməliyəm hədiyə elədiyim adama, yoxsa necə olmalıdır? Əslində, bitki hədiyə olunanda onun adını bildikdə yetərlidir. Çünki internet dövründəyik. Bir adı vurdu da 50 dənə məqalə çıxır. Biz Azərbaycan dilində çox az məqalələr çıxır. Və bizim də bu proyektin əsas məqsədi odur ki, Azərbaycan dilində ən azından bir bitkini əldə etdikdə onu baxa biləsi qədər bir məlumat ötürək. Hansı ki, siz onu əldə etdikdə rahatlıqla qulluq edə bilərsiniz. Amma mənə çox maraqlı, niyə sizdə bitkilər qalmır? Mənə də gəl, bugün biz verilişdə biləcəyik problemlədir. Yoxsa özünüz bilirsiniz nəyə görə qalmır? Mən əslində bitkiləri daha çox sevirəm şəhərdə, nə bilim, megapolisdə, yəni çıxdığın zaman hər yer yaşıl olsun, parklar olsun, gəzməyə çoxlu-çoxlu məkanlar olsun. Ev bitki mədəniyyəti ümumiyyətlə, axı, bizdə əzəldən olmayıb. Mən xatırlayıram ki, bizim evdə bir dənə aloe var idi. Hansı ki, bütün evlərdə var idi? Hansı ki, bütün evlərdə aloe var idi və onu niyə saxlayırdılar? Onu sevdiklərindən saxlamırdılar ki, ondan nəsə düzəldirdilər. Ya yaraya məlhəm eləyirdilər, ya qışda xəstələnəndə onun içindəki mətindən nəsə düzəldirdilər və onu daxilə qəbul... Ancaq bu qədər. Yəni, mənim bitki sevgim, yəni uşaqlıqdan mənə nə öyrədilibsə, bir aloe bitkisi idi, pəssalam. Ona görə görmədiyim üçün, bilmədiyim üçün, bu mənim üçün biraz qəliz məsələdir. Amma nə yalan deyim, kiminsə evində böyük bitkilər görəndə və onların belə gözəl abu-havanı gözəlləşdirdiyini görəndə mən çox sevinirəm. İlk məhv etdiyim bitki haqqında danışmağıma heç belə istəmirəm, çünki oradan mənə baxır, səhv eləmirəm, o fikusdur, yoxsa yox. Təxminən 3 o boyda bir fikus var idi bağda. Evdə? İçəridə deyək, çöldə? Yəni, bizim evdə deyildi. Mən evləndiydən sonra onu qohumlarımız hədiyə eləmişdilər və böyük bir fikus var idi evdə. Mən onu çox sevirdim, çox əzizim dəyişmişdim. Amma belə yox, çünki riska getmək istəmirəm və qorxuram ki, onu tərəf eləyə bilərəm və yaxud əzə bilərəm. Məncə, siz artıq risklərdən keçmişsiniz hər bütün yol. Amma yəni, siz necə, sən artıq elə bir təcrübən olanda, ondan sonra daha çox səndə qorxu hissi yaranır ki, sən yenə də nəyəsə əzə bilərsən, tərəf eləyə bilərsən, ona görə çalışıram ki, çox əl vurmayın. Amma bu günləri sizin köməyinizlə, peşəkarla bir yerdə yəqin köhtəsindən gələcəm. Əlbəttə ki, ilk olaraq altına keramistimizi əlavə edirik ki, keramist dinaş rolunu oynayır. A, bu hava verir də, hə, həm də. Əsas birinci məqsəd odur ki, bu altındakı dipçənin deliyi bağlanmasın. Hər zaman suladıqda rahat suyu bıraxma qabiliyyəti olsun dipçəyimizin. Bildim. Misal, sizin fikusun ola bilər dipçəyə rahat su bıraxmayıb. Ola bilsin, mən günahkar deyirəm onda. Bəli, siz günahkar deyirsiniz. Deyirdim axı, mən bilirdim belədir bu məsələ. Bundan nə qədər dökürlər, bəsdir. Bəsdir. Sansevieri otaq bitkisidir və qulluğu sadə olan bitkilərdən biridir. Əsas odur ki, suyuna diqqət yetirin. Çünki ən çox rast gəlinən problemlərdən biri bitkimizin çürüməsidir. Ona görə mütləq şəkildə sulamadan öncə 3-4 cm dərinliyi yoxlayın. Tam quruduqdan sonra sulayın. Əgər nəmlik varsa, sulamayın. Və ayda bir dəfə gübrə verməyiniz yetərlidir. Keramistimizin üstündən indi torfu da əlavə edirik. Və sonra bitkimizi dipçəyindən çıxardacaq. Ən qorxulusu məncə odur, bitkini dipçəyindən çıxartmaq. Yox, çox sadədir. Sadəcə olaraq bitkimizi tutun və yavaş... Çevirim. Birinci yavaş-yavaş qırarlarına sıxın, çox möhkəm yox. Çox mümkün ki... Sıxın. Bəli, belə yavaş-yavaş sıxa-sıxa fırladım ki... Aha. İndi əyin, yavaşca çıxardım. Aaa, oy, qaldı yarısı burada, heç nə olmaz. Heç nə olmaz. Bunu qoyun belə içinə, yoxsa siz? Demək olar dipçəyini artıq tam doldurmuşdu, az bir şey qalmışdı.
Qırağlarını doldurun yavaş yavaş. Yan qoyanda bunu biraz əzək. Hə? Aha, istəyirsiniz yaxın edin ki, rahat olsun. Hə, yaxşı, bildim, orada qalsa daha yaxşıdır. Yox, yaxın edin. Edeyim də. Hə, bitkini artıq əldə edib evə gətirdiyimizdən sonra, əgər dipçəyini, köhnə dipçəyini doldurubsa, dipçəyini dəyişirik. Amma əlbəttə ki, üstünə çiçək açıbsa, dipçəyini dəyişməsək daha yaxşı daha olar. Daha yaxşıdır. Baxın, bu bitkini əldə etdikdən sonra, eyvanda artıq yerləşdirdiyimizdən sonra, əsas ışıqlı olsun, yay aylarında, elə birinci qış aylarına danışaq ki, qış aylarında mənfi 2-yəcən dözümlüdür. Aha. Biz Abşeronda bunu çox test etmişik. Abşeron su sərtdir. Elə Abşeronda elə bir dərəcə olduqda artıq bitkimiz görürsən ki, dözmür. Düzdür. Çünki bizim soyuqlar bu küləyə görə çox daha kəsici olur. Düzdür. Bitkilər biraz davamiyyəti azalır. Amma əslində bu bitki mənfi 5-ə dək dözür. Aa. Davamiyyəti var. Abşeronda isə küləy imkan vermir, bəli, bu işləri koruyur. Bir dərəcə sıfır olduqda artıq görürsün ki, bitkimiz biraz özünü yaxşı hiss eləmir. Amma qalır. Əsas odur, yay aylarından biraz çıxmasında problem yaranır. Çünki istiyə qarşı dözümü yoxdur bitkimizin. Yay aylarını keçdikcə çiçəyini tökür. Yarpaqları da tökülməyə başlayır, saralır. Əslində bu normal bir prosesdir. Amma bunu biz ilk olaraq əkdikdə elə yer əkməliyik ki, əlbəttə ki, bir çoxlarımız bilirik həyətimizdə harada günəş daha çox düşür, hara kölgəlidir. Elə yerdə əkməliyik ki, yay aylarında həmin yer çox isti olmasın. Əzəldən direkt kölgəli olsun. Biraz kölgəli olmalıdır, biraz sərin yer olmalıdır ki, yay ayında həmin istiliyi dözə bilsin. İlkin bəbə, məsəl üçün, əgər biz bunu belə bir qabda düzəltdiksə, saxsı qabın içində və yay ayıdır. Mən bunu zirzəmiyə qoya bilərəm, oraq sərindir. Amma şıx yoxdur orada. O lampıçka da yandırsan. Yox, o bitkiyə çox təsir etmir. Ona görə bu bitkini biz müştərilərimizə verildi. Biz çox illi bitki kimi demirik. Ona görə biz hər zaman müştərilərimizə deyirik ki, yay ayında ola bilsin ki, bitkiniz tələf olsun. Və ya bir yerə 100 dənə əkilirsə, haradasa 20-si, 30-u tələf olsun. Bu normaldır. Abşeron iqlimi belə olduğundan. Bəli, mövsümlük adlandırıq bu bitkini. Amma əslində çox illik bitki sayılır. Allah hədə yerinə görə. Bəli, yerinə görə bir çox vaxtda tələf olunur. Biz kapriz bitkilərdən sayılır ona görə. Hə, sulamağına gəldikdə misal, düşünün bu bitkini əldə edəmsə artıq eyvandadır. Bunu, bu bitki suyu çox sevir. Susuzluğa davamiyyəti azdır. Hətta qış aylarında budur. Bəli, ona görə biz, misal sizə bir sual verim. Bir bitkini suladıqda necə qərar verirsiniz, nə qədər su lazımdır həmin bitkiyə? Deyim də sizə, elə bir bitkini götürürəm, suyu tökürəm. Aşağısından axdıqca axır, axdıqca axır, çox gözləyirəm ki, çox axsın. Niyə? Olmaz elə eləmək. Qarantım olsun ki, bu yaxşı sulandı. Hə, yox, olmaz. Yox. Əslində düzgün deyil. Ha, bəs neynə mələyəm? Çünki biz o dipçək bitkilərinə adətən gübrə veririk. Adi torfun tərkibində belə minerallar var. Siz bunu çox suladıqda o gübrələr gedir. Bəli, yuyuruq. Tam bizim orqanizmimiz kimi də güllərin də orqanizmi. Yəni çox maye qəbul elədikdə minerallar yuyulur gedir. Eynən də olur. Eynən, eynən. Suladıqda alt hissədən artıq su çıxdıqda deməli yetərlidir. Çox sulamaq lazım deyil. Hə. Sonra əlimizlə yoxlayırıq. Bəs yarpaqlarını yarpaqlarını eləmək lazımdır, çünki rütubəti çox sevir. Amma suyu tökmək yoxdur, belə pulverizatoruna. Suyu tökmək lazımdır, burada da varımızdır. Amma çox vacibdir ki, bunu etdikdə bütün çiçək açan bitkilər aiddir. Hansı ki, üstündə çiçək var, çiçəyini əlimizlə bağlayırıq. Çiçəyə vurmaq olmaz. Bəli, bəli, çiçəyə vurmaq olmaz. Çiçəyə dəyən su həmin çiçəkdə ləkə salacaqdır. Hə, anladım, yandırır sanki onu. Bəli, bəli. Baxın, belə əlimizlə tutub. Bu dəqiqə necə gözəlləşdi? İlkin bəy, bundan da əvvəl söylədiyim kimi, mən daha çox təbiətin yaşıllığını sevdiyimdən. Amma nə gözəl ki, keçmiş zamanlara düzdür, onun da öz gözəlliyi var idi, Abşeron bağlarının. Yəni, xırda çəpərlər idi, yerdən meynələr və ancaq əncir ağacları. Yəni, o klasik Bakı bağları idi və balaca-balaca evlər damları qırılı, özləri də ağ. Amma zaman keçdikcə təbii ki, hər şey dəyişir, hər şey inkişaf edir. Artıq Abşeron bağları belə çox yaşıldı və çox gözəldir. Və hətta çox bağların təkcə içi yox. Baxırsan ki, çöl tərəfdən də hasarlar da artıq yam yaşıldı. Yəni o ağaclar, yaşıllıqlar. Və mənə nə maraqlıdır? Sarmaşıqlardan hansı məsləhət görürsünüz? Məhz Abşeronda. Çünki bu yaxınlarda mənə çox lazım olacaq və mən bu çiçəklər və floristikada o qədər də məlumatlı olmadığımdan demək ki, elə fürsət indiymiş ki, mən o suallarımın cavabını tapım. Çox şad oldum. Mən də. Deməli, Abşeron yarımadasında
mən artıq bir 10 ildən çoxdur ki bu işlərlə məşğulam və təcrübəmə dayanaraq deyirəm. Hər zaman ən yaxşı effekt gördüyüm jasmin sarmaşığıdır Abşeronda. Elə siz deyiniz, köhnə bağlarda biz yaşlı yarpaqlı sarmaşıqlar görürük hər zaman. Biz ona hederə deyirik. Hər yerdə var. Əvvəllər bağlar hətta sar tikmirdi onunla. Hansıdır o? Çiçəyini dərirdin, içində şirin bir nektar vardı, onu da biz sorurduq. O da o, yoxsa yox? Jasmin, onun içindəki nektarı bilmirəm, amma ağ çiçəyi açır belə, balaca, xırda-xırda. Çox keçə ətir olur. Onu biz nektarını hətta istifadə edirdik. Demək sizin uşaqlığınız elə də gəliz olmayıb bizimki kimi. Elə çətinlik kəsək görür ki. Yox, hə. Amma onun sanki biraz başqa forması idi, jasminin keçmiş Abşeron bağlarındakı. Bir neçə növ var. Son illərdə bir növ varkən ki, xırda ağ çiçəklər açır. Çox gözəl ətri də olur. Abşeronda çox davamlıdır, çox dözümlüdür. Oy, nə yaxşı. Və əkdiyiniz yerdən çox şeylər də vacibdir. Misal, əkdiyiniz yerdə təbii otörtüyü olacaq, yəni qazon. Qazonun içində əkəcəksiniz. Yox, yox, qazonun içində əkmə. Əkmək fikrim yoxdur, hasar dibinə və bütün hasarı bəzəsin deyə tezir. Jasmin məsləhət görərdim. Doğrudan. Çox sulananı da, az sulananı da davamlıdır. Nəinki digərlər. Digərlər bir də görürsün, tutur hasarları bir gözəl gün bir də görürsün tələf olur birdən-birə. Çox başımıza gəlir. Biz dayandığımız nöqtə jasmindir. Bu sual və bu cavab mənə o qədər vacib idi ki, siz mənim əsas belə, bu mənim üçün problem deməzdim, amma düşündüyüm bir şeydir ki, ora neynəsək daha yaxşı olar və həm də doğrudan da həyat çox böyük olmadığından onun qoxusu da hər zaman bütün yay ərzində demək ki... Bəs o xırda qızılgüllərdən belə hasarlara yapışanlardan hansı məsləhət görürsünüz və onların özü qış fəslində qalanları da var, yoxsa mən səhv bilirəm onu? Qış fəslində çiçək açanı xeyir. Çiçək yox, amma yaşıl qalanı var sanki. Qalır, amma çox zəif qalır. Aha. Bəli. Bəs əgər onu elə bir fikrə düşsək, onu ha tərəfdən əksək daha yaxşıdır. O da gün görməyən yerdə olsa doğrudur. Yox, jasmində həyat üçün bütün sarmaşıqlar gün görən yerdə olmalıdır ki, çünki çiçək açırlar. Və siz qızılgül? Qızılgül də gün görən yerdə olmalıdır, amma maksimal dərəcə çalışmalıyıq ki, yel çəkən yerdən bir az qorunmalıyıq. Hər zaman, misal, həyatlarda özümüz bilirik ki, bir yeri var ki, orada oturanda hər zaman külək tutur. Həmin yerdən qızılgülü əkməsək daha yaxşı olar. Və əkdiyimiz sarmaşıq qızılgüllər, məsləhət görərdim ki, rayondakı kimi, misal, iri çiçək açan yox. Xırdalar. Xırdalar açan. Əslən, mən o xırdalar daha çox xoşdur. O xırdalar daha dözümlüdür. Və Abşeronda onlar qalır. Digərləri bir gün göz tələf olur və çiçək açmamış külək onun çiçəyini tökür. Amma xırdalar daha yaxşıdır. Daha hansı bitkilər Abşeron üçün münasibdir? Bu, müasir dönürlər. Abşeronda sərvlər də yaxşıdır, limonlu sərvlər də. Doğrudan. Abşeronda hansı bitkilər yaşamaq istəyirsə, ən məsləhət gördüm, bulvara hamımız gedirik də. Baxın, ən gözəl nümunə oradadır. Nə danışırsınız? Bulvarda yaşayan bütün bitkilər rahatlıqdan qalır bağlarda. Anladım. Çox təşəkkür edirəm. Orada sərvlərin hər ölçüsü var. Bəzi müştərilərimiz olur, sağlayıb. Gedin bulvara, hansını bəyənirsiniz, şəkilini çəkin. Çəkin və gətirin göstərin. Sərv ümumiyyətlə tez bitən bitkidir, yoxsa ki, yox? Tez bitir. İlə yarım metrəyə qədər boyatır. Əla, əslində, doğrudan da bura gəlməyəm çox mənim üçün məlumat dolu oldu. Bəzi suallarım vardı ki, onların cavablarını mütləq ki, haradansa, amma mənim üçün ən gözəli bir mütəxəssislə üz-üzə o sualların cavabını tapmaqdır. Və çox təşəkkür edirəm ki, dəvət elədiniz və mən öz suallarımın cavablarını tapdım. Şərh bölməsində ən çox verilən suallardan biri də odur ki, fikus banzay nəyə görə yarpağını tökür? Bunun bir çox səbəbi ola bilər, amma əsas səbəblərindən biri işıq azlığı və rütubət azlığını ola bilər. Bitkimizi mütləq şəkildə evimizin ən işıqlı yerində yerləşdirməliyik, sadəcə olaraq yay aylarını birbaşa günəş şüasından qorumalıyıq. Rütubətə gəldikdə isə ən azından həftədə 2 dəfə üstünə su püskürtmək lazımdır ki, bitkimiz lazımı qədər rütubət əldə edə bilsin. Sulanması isə çox sadədir. Əlimizlə yoxlayırıq digər bitkilərdə olduğu kimi. Əgər 2-3 cm dənəkdə torpağı quruyubsa, suluyuruq. Əziz bitki sevənlər, bugün biz cıqlaman bitkisi haqqında danışdıq və ətraflı məlumat verdik. Əgər başqa suallarınız varsa, şərh bölməsindən yazın. Mütləq cavablandıracağım. Unutmayın ki, bitki həyatdır. Sağ olun.